Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Studiyada mən Seymur Həzi. De-faktoya baxırsınız. Bu gün Azərbaycanın çox önəmli bir faktı var. Fakt bundan ibarətdir ki, de-fakto Azərbaycan ordusu Ağdamə daxil oldu. Ağdam artıq Azərbaycandır və Ağdam Azərbaycandadır. 1993-cü ildə işğal olunan Ağdam rayonu əhalisinə görə Qarabağ'ın ən böyük rayonu sayılır. 1154 kvadrat kilometr ərazidə 200 minə qədər əhalisi olan Ağdam rayonu mədəniyyət mərkəzi kimi də tanınır. Bir çox tanınmış elin və musiqi xadimin vətəni olan Ağdam rayonu işğaldan sonra tamamilə məhv edilib. 1-ci Qarabağ müharibəsində minlərlə şəhid verən rayon 27 sentyabr 2020-ci ildə başlayan hərbi əməliyyatların nəticəsində 10 noyabrda imzalanmış sülh bəyanatmasına uyğun olaraq bu gün noyabr ayının 20-sində Azərbaycana qaytarılıb. Bu gün Azərbaycan insanların gözündə ayrı bir sevinç ayrı bir e, fərəh var. Bu da Azərbaycan Silahlı Qüvvələrinin 27 sentyabrdan sonra başlamış uğurlu hərbi əməliyyatlarından sonra əldə olunmuş sülh bəyanatına uyğun olaraq Azərbaycan rayonlarından daha birinin Azərbaycana qaytarılmasıdır. Əlbəttə biz dekabr ayının e, noyabr ayının e, 15-ində gözləyirdik ki, Şərbəzə rayonu Azərbaycana qaytarılacaqlar. Ancaq Azərbaycan tərəfindən vaxt istənildi və ayın 25-inə qədər 20 çəlbəcərin Azərbaycanə qaytarılmasını gözləyəcək. Bugünkü fakt isə bunlardan ibarətdir ki, Azərbaycan Ağdam rayonuna qaytarıldı və Ağdam artıq Azərbaycanın nəzarətindədir. Ağdamla bağlı geniş danışmaq olar. Ağdam Azərbaycanın qədim mədəni şəhərlərindən biridir və Ağdam insanın e, neçə illər ərzində vətən həsrətindən, Ağdam məcburi köçkünlərinin çəkdiyi əziyyətlərdən, humanitar fəciələrindən söz açmaq olar. Bu gün isə bu məsələlərə o qədər də toxunmaq fikrimdə deyiləm. Ona görə ki, bu gün daha çox biz dağıldılmış ağdamdan danışmaq istəyirik. Dağıldılmış ağdam beynəlxalq ictimaiyyətin diqqətində olmalıdır. Azərbaycan hökuməti dünyanın mənəm deyən hüquq müdafiə təşkilatlarını çağırmalıdır və onlar ağdamda ermənlərin nələr elədiklərini görməlidilər, sənədləşdirməlidilər. Çünki yazıq obrazı yaradılmış ermənlərin əslində bir sivilizasiyanın, bir şəhəri Necə sıradan çıxartdığını bütün dünya görməlidir, bilməlidir, bu məsələ sənədləşdirilməlidir. Biz Sovet dövründəki Ağdamın, Qarabağ xanlığı dövründəki Ağdamın, eyni zamanda bax bu günlərdə Erməni işğalı altında olan Ağdamın eyniləşməsinə aparmalıyıq və dünya görməlidir ki, 21-ci əsrdə bir şəhəri sıradan çıxartmaq necə olur. Özü də heç bir kütləvi e Ə, silahdan, qırğın silahlarından istifadə etmədən, dağızıcı silahlardan istifadə etmədən, sadəcə olaraq dağıdıb talamaqla insan əli ilə bir şəhəri məhv etmək necə olur? Bunu bütün dünyaya göstərmək vacibdir və hətta mən deyərdim ki, bu gün Azərbaycanın ümidə işlərindən biri bu olmalıdır ki, boşaldılmış Azərbaycan rayonlarında erməni siyasətinin, erməni əlinin törətdiyi vəhşiliklər bütün ictimaiyyətə çatdırılmalıdır. Dünya bu faktları görməsə, dünya bu həqiqətləri görməsə, əslində özünün alıda olduğu, özünün yaratdığı erməni obrazına, yəni yazıq erməni obrazının mahiyyətinə varmayacaq. Ona görə də biz həm də dünyaya köməkçi olmalıyıq ki, onlar necə aldadıqla aldadıldıqlarını görsünlər və onları aldadanları dəqiq tanısınlar. Qarabağ məsələsindən söz düşmüşkən, ötən günlərdə ən maraqlı hadisələrdən biri də Rusiya prezidenti Vladimir Putin'in Dağlıq Qarabağ ətrafında baş verən hadisələrə münasibət bildirən müsahibəsi idi. Rusiya 24 kanalında müsahibəsində Vladimir Putin bir çox maraqlı məqamlara toxundu. Onları bir-bir məsizin diqqətinizə çatdırmaq istəyirəm. Əslində Vladimir Putin ilk müsahibəsinin əvvəlində Qarabağın vəziyyətinə dair suala cavab verərkən Nədənsə 2008-ci ildə Gürcüstan və Rusiya arasındakı müharibəni xatırladı və bildirdi ki, Saakashvili hökumətinin cinayətləri nəticəsində onların sülh məramlarına hücum oldu və Rusiya Ossetiyanı və Abxaziyanın, Cənubi Ossetiyanın və Abxaziyanın müstəqilliyini tanıdı. Və Putin bildirdi ki, bu müstəqilliyi tanıma məsələsi açıq-aščar oldu. Onlar heç kimlə çəkinmirlər, bu kimin xoşuna gəlir və ya gəlmir. Rusiyanı maraqlandırmır. Rusiya qərar qəbul edəndə onu icra edir. Maraqlıdır ki, Rusiya niyə dünyanın reallıqlarını və yaxud da beynəlxalq hüququ nəzərə almadığını Putin açıqlamadı və əslində o ekspansiya siyasətinin bir hissəsi olduğunu da dilə gətirməkdən çəkinmədi. Görünür, Azərbaycanla da belə bir şantaj var. Və yəni əslində Rusiya tərəfi Azərbaycana demək istəyir ki, əgər doğrunda siz nə vağsa, rus əsgərlərinin Azərbaycan ərazisində qalmağından bezsəniz və yaxud hər hansı bir ə e, razlaşdırmadan kənar addım atsanız, onda Rusiya rahatlıqla Qarabağın da müstəqilliyini tanıya bilər. Qarabağın müstəqilliyi tanımaq məsələsi əslində Putin in dilindən başqa cür də səsləndi. Bu səsləndirməni biz belə şərh eləyə bilərik. Putin bildirdi ki, Ermənistan vaxtında Qarabağı tanımayıb. Əslində bunu irad kimi səsləndirdi və bu iradın nəticəsi olaraq biz belə düşünə bilərik ki, bu gün Ermənistanın Qarabağ'ın müstəqilliyini, yəni separatçı rejimin müstəqilliyini dünyada tanıtmaq işində Rusiya onlara az dəstək olmayacaq. Hələ yaxın günlərdə Fransa senatında belə bir müzakirənin keçiriləcəyi gözləniləndir. Və bu gözlənilənləyi aradan qaldırmaq üçün Azərbaycan nə etməlidir sualına biz geniş cavab vermək istəmirik, çünki Azərbaycan hökuməti əslində vəziyyəti tam qiymətləndirə bilər bu qiymətləndirmədən nə addım atacaq, artıq hökumətin öz məsuliyyətidir. Əlbəttə, hamı başa düşür ki, dünya ilə daha yaxşı işləmək lazımdır. Dünya ilə daha yaxşı işləmək üçün qurumlar, qruplar yaratmaq lazımdır, missiyalar təşkil etmək lazımdır və Azərbaycan həqiqətlərini insanlara dəqiq yerində çatdırmaq lazımdır. Məsəl üçün Azərbaycan və Ermənistan arasında Əbədi bir vasitəsin olmayacağına dünyanı inandırmaq lazımdır ki, Azərbaycan və Ermənistan arasında əbədi bir vasitəçiyə ehtiyac yoxdur. Əgər doğrudan da əbədi bir vasitəçiyə ehtiyaca e, inandırılıbsa dünya, bu o deməkdir ki, bizim işimiz bir qədər çətindir. Bu baxımdan da düşünürəm ki, Rusiya əslində özünün missiyasını bununla qabardır. Yəni Rusiya demək istəyir ki, mən bu regionda olmasam, sizin aranızda olmasam, siz daima bir-birinizi qıracaqsınız. Mən burada əbədi vasitəçiyəm, əbədi sülh yaradanam. Və mən bu sülhün garantiyəm. Əslində isə bunun belə olmadığını hər kəs daha yaxşı bilir və hər kəs daha yaxşılığı bildiyi istiqamətdən bunun e, yaratdığı fikirləri, yəni bu ətrafda yaranmış düşüncələri aradan qaldırmaq üçün çalışmalıdır. Putin başqa maraqlı fikirlər də işlətdi. Məsələn, dedi ki, bütün beynəlxalq ictimaiyyət bilir ki, Qarabağ Azərbaycanın ayrılmaz bir hissəsidir. Beynəlxalq hüquqda, beynəlxalq iqtisadiyyatda bunu belə tanıyır bir-birinə ziddiyyətli olsa da, əvvəlcə fikirlə Putinim bu fikri sanki tərəflər arasında balans yaratmağa hesablanmışdır. Yəni əvvəlcə fikri ilə ermənlərin, sonrakı fikri ilə azərbaycanlıların könlünü almağa çalışır və insanların səadət daxilində saxlamaq istəyir. Yəni biz əgər bu durub bütünlükdə Putinə etiraz eləmək istəsək, əsaslarımız bir qədər zəifləmiş olur. Düşünürük ki, Putin beynəlxalq hüququ bizim tərəfimizdə olduğunu dedi. Ermənlər də eyni ilə Putinə etiraz eləmək istəsələr, onlar da deyəcəklər ki, Putin bildirdi ki, vaxtında Qarabağın müstəqilliyini tanımaq lazımdı. Yəni kişi haqlıdır, nə desə, ha düzdür. Bu baxımdan Putin'in bu cür balanslı, balanslı çıxışının arxasında yenə özünü ortalıqda tarazlıqda saxlamaq niyyəti dayanır. Belə görünür ki, Putin həm də Türkiyənin məsələyə sülməramlı kimi qoşulmasının Niyə mümkün olmadığını izahında Erməni faktoruna əsas gətirir. Deyir ki, Ermənilər, yəni üçüncü tərəf buradan qıcıqlana bilər ki, Türkiyə nəyə burda var. Əslində isə bu Rusiyanın özünün burada mövcudluğu Azərbaycanda qıcıq yaradır və bu qıcığın e, niyəsə nəticələri hesablanmır, ancaq Ermənistanda yaranmış qıcığın nəticələri hesablanır. Maraqlı bir tərəf isə Ermənilərlə tarixi, mədəni əlaqələrin olmasını xüsusi vurğulamamasıdır. Görünür ki, Əvvəldən də şahidçilərin dediyi kimi Putin-in əsas məqsədi Ermənistanla münasibətləri çorlamaq deyil, başqan yanı cəzalandırmaqdır. Yəni Azərbaycan tərəfinin burada sadəcə olaraq müəyyən bir məqamdan istifadə edib qoşunları ə, belə deyək, ə, əks əməliyyatla irəli aparması, torpaqları azad etməsi bu Rusiyanın düşündüyü ümumi planın bir tərkib hissəsi kimi görünür. Amma Bu tərkib hissə anlaşıqlı mı olub? Yəni tərəflər bunu anlaşaraq mı əldə ediblər, yoxsa hər kəs öz məqsədinə uyğun, məramına uyğun addımımı atıb, bu artıq başqa sualdır. Buna görə də biz düşünürük ki, Rusiyanın hal-hazırda bütün cəhtləri ona hesablanıb ki, bölgədə sülhün daimi olmayacağına, yəni Rusiyası sülhün daimi olmayacağına dünyanı və burada yaşayan insanları inandırsın və inandırsan ki, əgər Rusiya olmasa vəziyyət çox pis olar. Və buna görə də Putin'in əsas məqsədi burada milli münaqişənin daimi olacağına insanları inandırmaqdır. Məs buna görə də zoraqlığa dair, hər hansı bir e, qarşılıqlı nifrətə dair məqamları Rusiyanın qabartmaq cəhdləri aydın görünür və sosial şəbəkələrdə də bu istiqamətdə müəyyən bir şuurlu işin getdiyini biz görürük. Əlbəttə biz insanların həm Ermənistan tərəfdən, həm Azərbaycan tərəfdən məsələyə daha belə deyək, əsəbi yanaşan insanların olduğunu sezirik. Bu aqressiyanın ortaya çıxmasında müəyyən bir səmimiyyət var. Amma burada burada həm də bir sistemli siyasət də var. Yəni bəzən elə kadrlər, bəzən elə görüntülər hər tərəfdən meydana çıxır ki, bunun özbaşına və təsadüfən ortaya çıxacağını düşünmək xeyir diləsiz çətindir. Bütün bunların hamısı Rusiyanın bölgədə qalıcılığına hesablanmış bir siyasətdir. Yəni hər iki tərəfin bir-birinə barışmaz mövqedə olduqlarını təlqin etməyə yönələn bir siyasətdir. Biz isə bölgədə daimi sülhün olmasını və ədalətin olmasını istəyirik və əlbəttə Azərbaycan əz topraklarından vaz keçmək niyyətində deyil. Bu baxımdan biz Azərbaycanın bütün ərazisində öz suverenliyinin təmin olunacağı ıı, işinin arxasında şuurla, aydın siyasətlə, məntiqlə getməliyik. Bu şuurlu və məntiqli siyasətin mahiyyəti isə bundan ibarətdir ki, dünya ilə dil tapmalıyıq və biz bölgədə bundan sonra sülhün qarantı kimi özümüzü göstərməliyik. Biz bölgədə sülhün qarantıyıq və Azərbaycan ordusu bölgədə sülhün qarantzi olmasını sübut etməlidir və o bunu Cenevr konvensiyasına uyğun əməlləri ilə sübut etməlidir və Azərbaycan buna nail olacaqsa, Azərbaycan dünyaya erməni vətəndaşlarına da öz hüquququ altında, yəni bu Azərbaycanda dəfələrlən Dövlət başçısı səviyyəsində, ayrı-ayrı vəzifəli -ayrı şəxslər səviyyəsində bəyan olunmuş prinsiplərdir. Əgər öz hüququ altında Erməni vətəndaşlarının da yaşamasına imkan yarada biləcəksə, onda biz bu məsələlərin daha tez və Rusiyasız həllinə nail ola biləcəyik. Yox, əgər bu mümkün olmayacaqsa, bu bizim üçün bir qədər vaxt aparan və çətin işə çevriləcək. Onun yerində biz çətin işlərin öhdəsindən gəlməyi öz boynumuza götürməliyik. İşləriniz asan, vaxtınız xeyirli olsun. Sağ olun, sağlamlıqla qalın. Əgər bu veriliş xoşunuza gəldisə, onu bəyənin, paylaşın ki, daha çox insan görsün.